Nərimanov rayon icra hakimiyyəti 22 iyul Milli Mətbuat Günü münasibətilə tədbir keçirib. Mərasimdə kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun, Mətbuat Şurasının, eləcə də ölkədə fəaliyyət göstərən televiziya, qəzet və informasiya agentliklərinin nümayəndələri iştirak ediblər. Bugün bu yığılışımızın hörmətli aparıcı xanımımız qeyd elədi. Yəni, əsas səbəbi 22 iyul Milli Mətbuat Gününün qeyd edilməsidir. Bilirsiniz ki, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev müvafiq tapşırıqları və sair əlamları əsasında təkcə elə Milli Mətbuat Günü ilə bağlı deyil, ümumiyyətlə Azərbaycan mətbuatının real inkişaf tendensiyasının hər birimiz canlı şahidi olmuşuq. İctimai-siyasi tarixində onun Milli Mətbuatı mühüm rol oynayır. Xalqın xalq kimi formalaşmasında, millət kimi inkişaf etməsində məhz milli mətbuat, ana dili mətbuat əsas faktorlardan biridir və mən deyərdim ki, başlıca faktordur. Azərbaycanda belə bir missiyanı 1875-ci ildə ilk sayı Işığı Görən Əkinçi qəzeti bu missiyanı özlərinə götürüb, həyata keçirib və bunun əsrlər boyu öhdəsindən gələ bilmədiyimiz problemləri 2 ilin içərisində həll edib, özünün yaratdığı yeni bir maarifçi məktəblə Azərbaycan xalqını maarifləndirməyə başlayıb. Milli Mətbuat Günü münasibətilə bir qrup jurnalistə diplom və qiymətli hədiyələr təqdim olunub. Tural Vəlimətov, Elvin Hacəliyev, Yurt Xəbər.